Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Hərbi prokuror Xanlar Vəliyev dünən tərtər işi ilə bağlı hərbi prokurorluq qarşısında keçirilən aksiyaya münasibət bildirib. Hərbi prokuror istifa verməyəcəyini və onu istifaya çağırmağın absurd olduğunu deyib. Xanlar Vəliyev bildirib ki, işgəncələrin qarşısını alan məhz o olub. Əgər olmasaydı, Allah bilir nələr olacaqmış. Vəliyev həmçinin bildirib ki, etiraz edən şəxslərin bir qismini qəbul edib və dinləyiblər və məlum olub ki, onların arasında dövlətə xəyanət ittihamı ilə cəza çəkən şəxslərin yaxınları, qazi adı ala bilməyənlər, hansısa nazirlikdən şikayətçi olan şəxslər var. Vəliyev hərbi prokurorluğun qanunla üzərinə düşən vəzifəni yerinə yetirdiyini bildirib. Bu arada tərtər işinə eyni zamanda Milli Məclisin deputatı xalq şairi Sabir Rüstəmxanlı da münasibət bildirib. O deyib ki, tərtər işi araşdırıldıqca yeni faktlar ortaya çıxır. Xalq şairi bildirib ki, hadisə indiki hərbi prokurorun zamanında baş verib. Yenidən bu işin ona tapşırılmağınınsa mənası yoxdur. Ona görə də baş prokurorluq yüksək səviyyədə işin içində olmalı və qısa müddətdə aydınlaşdırmalıdır. Şairin fikrincə, tərtər işi millət üçün qaranlıq bir nöqtədir. Aydınlaşdırılması ordumuza, hüquq sisteminə ədalət olan inamımızı geri qaytara bilər. Sabir Rüstəmxanlının fikrincə, həm ordu sistemində, həm də prokurorluq sistemində tərtər işinin açılmasında maraqlı olmayan adamlar var. DTX-nın həbs etdiyi Müdafiə Nazirliyinin hərbiçisinə hökm oxunub. Qafqazinfo-nun verdiyi məlumata görə Sumqayıtdə yerləşən hərbi hissələrin birində xidmət aparan 1962-ci il təvəllüdlü Rəcəb Xəlilov naməlum mənbədən əldə etdiyi 100 qrama yaxın civəni 15 min manatda satarkən tutulub. Ötən ilin oktyabrında keçirilmiş əməliyyat zamanı onunla birlikdə Sumqayıtda zərgər kimi fəaliyyət göstərən və civənin satışına vasitəçilik edən Vidayd adlı şəxs də həbs edilib. Hər iki şəxs barəsində cinayət məcəlləsinin güclü təsir edən və ya zəhərli maddələrin satış məqsədi ilə qanunsuz dövriyyəsi bir qrup şəxs tərəfindən və təkrar törədildikdə maddəsi ilə cinayət açılıb və 2021-ci il oktyabrın 23-də Bakı Hərbi Məhkəməsinin qərarı ilə həbs ediliblər. Araşdırmalar zamanı məlum olub ki, hərbiçi Vidayd adlı zərgərin ona kömək edə biləcəyini düşünüb. Daha sonra onlar birlikdə civəyə müştəri axtarıblar və şərti alıcıya həmin maddəni 15 min manata satmağa razılaşıblar. Hacı Zeynalabdin Tağıyev qəsəbəsindəki parkda müştəriyə civə satıldıqdan sonra onlar DTX əməkdaşları tərəfindən saxlanılıb. Axtarış tədbirləri zamanı hərbiçinin evindəki manometrin daxilində gizlədilmiş əlavə 6 qram civənin olması da müəyyən edilib. Açılmış cinayət işinin materialları bir müddət əvvəl Abşeron rayon məhkəməsinə göndərilib. Məhkəmə Rəcəb Xəlilova 4 il, Vidadiyə isə 4 il 6 ay müddətinə həbs cəzası verib. Bugün Milli Məclisin iclasında orqan transplantasiyası mərkəzinin nizamnaməsi hökumətə təqdim edilib. Parlamentin Səhiyyə Komitəsinin sədri Əlihman Əmraslanovun verdiyi məlumata görə, insan orqan və toxumalarının transplantasiyası haqqı qanun qəbul olunandan sonra Səhiyyə Nazirliyi tərəfindən orqan donorluğu və transplantasiyası üzrə yaradılan koordinasiya mərkəzinin nizamnaməsi artıq hazırlanıb və təsdiq olması üçün Nazirlər Kabinetinə göndərilib. Mərkəzin fəaliyyəti ilə bağlı beyin ölümü diaqnozunun qoyulması da daxil olmaqla müvafiq sənədlər zərfi hazırlanıb. Donorlar, respiyentlər və donor orqanlarının vahid dövlət informasiyası bazası da həmin mərkəzin nəzdində fəaliyyət göstərəcək. Bugün daha bir anam əməkdaşı minaya düşüb. Hadisə iyunun 17-sində saat 9 radələrində baş verib. Mina təmizləmə agentliyinin əməkdaşı 1991-ci il təvəllüdlü Ruhin Vəliyev piyada əleyhinin minaya düşməsi nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Cəbrayıl rayon prokurorluğundan verilən məlumata görə hadisə yerinə baxış keçirilib. Məhkəmə tibb ekspertizası təyin edilib. Digər prosessual hərəkətlər yerinə yetirilib. Müdafiə Nazirliyindən verilən məlumata görə iyunun 17-si gecə saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan ordusunun dövlət sərhədinin Kəlbəcər rayonunun Dəmirçi Dam yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Nazirlikdən verilən məlumata görə ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.
Yeni növ koronavirusun ABŞ-dakı laboratoriyada hazırlanması ehtimal var. Bu fikirləri Bakı Global Forumu çərçivəsində keçirilən Global Səhiyyənin İdarə Edilməsi mövzusunda paneldə Kolumbiya Universitetinin professoru Jeffrey Sachs deyib. O deyib ki, əvvəllər koronavirusun təbii yolla ortaya çıxdığına güman edib, ancaq tədqiqatçı pandemiyanın sonunda bu virusun ABŞ-dakı laboratoriyadan sızma ehtimalı ola biləcəyi qənaət. Professor bildirib ki, ABŞ və Çin indiyə qədər bu virusun mənşəyi ilə bağlı şəffaf olmayıb. Ukraynanın 1023 yaşayış məntəqəsi Rus işğalçılarından azad edilib. Məlumatı Prezident aparatının rəhbərinin müavini Krilo Timoşenko briefingdə bildirib. Onun sözlərinə görə Sumi vilayətində zədələnmiş infrastruktur bərpa olunur. Ses əməkdaşları isə Brady, Axtırka, Klimentovi və Lyuja qəsəbələrində minalardan təmizləmə işləri həyata keçirir. Ukrayna hökuməti Rusiya ilə viza rejiminin tətbiq olunması barədə qərar qəbul edib. Ukrayna prezidenti Vladimir Zelenskinin ofisindən verilən məlumata görə viza rejimi iyulun 1-dən qüvvəyə minəcək. Wikileaks'in yaradıcısı jurnalist Julian Assange'ın ABŞ-a ekstradisiya olunması barədə Böyük Britaniya Daxili İşlər Nazirliyi qərar verib. Assange'ın qərardan apellyasiya şikayəti verməsi üçün 14 gün vaxtı var. Əgər apellyasiya şikayəti də qərarı qüvvədə saxlasa, Assange 28 gün ərzində ABŞ-a ekstradisiya olunacaq və onu ABŞ-da 175 il həbs cəzası gözləyir. Və sonda iyunun 18-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Mərkəzindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək. Lakin gündüz bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-23, gündüz 27-32, Bakıda gecə 21-23, gündüz 29-31 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 50-60% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacaq, ara bir yağış yağacaq. Havanın temperaturu gecə 18-23, gündüz 31-36, dağlarda gecə 8-13, gündüz 19-24 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.